gücün mənim dünyalar qədər dəyərli, sonalar sonası, xanımlar xanımı, anam yetərin ad günüdür. Anam yetər, dünyaya xoş gəlib səfalar gətiribsən. Səni dünyalar qədər sevən Aysel'in var, səni dünyalar qədər sevən Aydın'ın var, səni dünyalar qədər sevən 3 balaca nəvəm var. Alsu, Onur, Alina, səni hər birimiz bu ad günü münasibəti ilə ürəkdən təbrik edirik. Sən bu dünyada bizim ən gözəl dünyamız, ən şirin dünyamızsan. Səni Allah qorusun, anam mənim, dünyam mənim. Əziz anam, şirin sözlü anam, qəlbini kömürə yeşkin solmaz bahar. Bu dünyanın özü gözəl dünyadır. Dağı gözəl, düzü gözəl dünyadır. Yaşa anam, yaşa anam, yüzü gözəl dünyadır. Çiçək açsın, arzuların gül açsın. Qüdrətinə uca dağlar əl atsın. Layla olar gəzər, doğma səsin ömrü günü bəzər. Laylay dedin ana. Tanrı səni ləl yaradıb, qoxlamağa gül yaradıb, necə şirin dil yaradıb. Sən varsan, yox dərdi sərim, canımsan, anam yetərim. Qucağında böyümüşəm, sənə baxıb öyünmüşəm, dizin üstə uyumuşam, oyananda dil əzbərim, qanımsan, anam yetərim. Yora bilməz yollar səni, aylar səni, illər səni, yaxşı bilir ellər səni, hər nəfəsi müşkəmbərim, şanımsan, anam yetərim. Sən canımın öz canısan, qəlbimin din imanısan, gözəllərin sultanısan, qeyrətində hünər verim, xanımsan, anam yetərim. Ad günündə olma qərib, tərifini o haq verib, səni bizə pay göndərib, xoş gəlibsən ay dilbərim, dünyamsan, anam yetərim. Yolum üstə uzaq səfər ola, işıq olar nurdan düşən gözəl. Mənim görən gözüm sənsən ana, ömürüm günüm özüm sənsən ana. Laylay dedin ana, laylay dedin mənə, həyat verdin mənə əziz ana. Laylan hələ yaşar, laylan.